Saliqə səhmanla geyinmiş 68 yaşlı bu gəncəli yaşadığı Yeni Gəncə qəsəbəsində, eləcə də bütün şəhərdə xeyirxah insan kimi ad çıxarıb. Öz təmkini və ünsiyyəti ilə seçilən Kamal Qurbanov Space-in diqqətli tamaşaçılarına da tanışdır. O vaxtı ilə bu telekanalda ailə məsələlərindən bəhs edən verilişlərin də qonağı olub, küsülü insanların barışmasına da töhfə verib. Kamal Qurbanov öz şəxsi avtomobili ilə də çətinliyə düşənlərin köməyinə yetişir. Onun maşınının yan şüşəsindəki bu yazı da Məşədi Kamalın xeyirxahlığına bir işarədir. Şəhərdəki şəhid ailələrinin qulluğunda durmağı hər birimizin müqəddəs borcu sayan bu sadə insan ilə bir neçə dəqiqəlik ünsiyyət bəs edər ki, onun necə vətənpərvər qəlbli, dərin düşüncəli şəxs olduğunu hiss edəsən. Xeyirxah ailədə böyümüşəm. Gözümü açıb insanlara xidmət eləmişəm. Yardım eləmişik, kömək, ehtiyacı olanlara kömək etmişik. İndi də bu tendensiyanı mən davam elətdirirəm. Allah rəhmət eləsin, şəhidlərimizə qayğı, diqqət, onlara münasibəti daha yaxşı eləməliyik. Onlar bizim torpağımız, vətənimiz, qeyrətimiz uğrunda canlarını fəda eləyiblər. Kamal kişi ixtisasca mühəndisdir. Uzun illər Gəncədəki müəssisələrdən birində çalışıb. Əmək dövrünü başa vurduqdan sonra təqaüdə çıxıb. Bütün ömrü boyu mütaliyə onun ən sevimli məşğuliyyəti olub. Mənim dünya görüşümün formalaşmasında, mənim intellekt səviyyəmin yüksəlməsində, həyatı dərk eləmə qabiliyyətimdə yaxşı kitabların çox böyük rol olubdur. O insan ki, mütaliyə eləmir, onlar həyatda çox şey itirirlər. Bütün cavallara məsləhətim odur ki, yaxşı kitabları oxusunlar. Oxudum, öyrəndim, gördüm, götürdüm, oldu özümünkü. Bu kişinin maşını ilə harası gedəcəksənsə, həm də onun söhbətlərindən böyük zövq alacaqsan. Açıq qəlbin olsun, açsa da pulun. Bu dünya durduqsan çox eylər Allah. Yoxdan var yaradar, heyran qalarsan. Varı bir anlığa yox eylər Allah. Demə, puldan yazır, pula möhtacdır. Təmiz ad insanın başında tacdır. Namərdin milyardı olsa da acdır. Mərd olan insanı tox eylər Allah. Kamal kişini tanıyanların və onun xidmətinə güvənənlərin bu xeyirxah adamı çox sevdiklərinin də şahidi olduq. Təşəkkür edirəm onun elədiyi hərəkətlərə. Xoşbəxt olsun, ailəsinin üstündə sağ olsun. Xeyirxahlıq dünyanın əsas dirəyidir, deyib müdriklər. Doğrudan da yalnız xeyirxah əməllər bu dünyanın tarazlığını saxlaya bilir. Zakir Muradov, Nazim Quliyev, Space Gəncə.